Müstəqil jurnalist Əvəz Hafizli 22 fevral tarixində əmsi oğlu Əmrullah Güləliyev tərəfindən başı kəsilərək qətlə yetirilib. Ailəsi öncə onun nəşindən imtina etmək istəsə də, ictimai fəal və jurnalistlərin mübahisələndirməsi nəticəsində yaxınları tərəfindən Şamaxıda Şıx Zağırlı kənd məzarlığında atasının məzarı yaxınlığında dəfn edilib. Əvəz Hafizli jurnalist fəaliyyəti ilə məşğul olduğu müddət ərzində yüzlərlə etiraz aksiyası və vətəndaş şikayətlərini ictimaiyyətə çatdırıb. Əzizləyicilər, hal-hazırda bir qrup qazi, bir neçə nəfər prezident administrasiyasının qarşısına gedirlər. Hər vaxtınız xeyir olsun, Kanal 10 izləyiciləri. Hal-hazırda biz Leyla Şıxlınsk adına xəstəxananın qarşısındayıq. Burada şəhid ailəsi öz etirazını bildirir. Əzizləyicilər, bu günləri pensioner xidmətin qarşısında 37 gündür aclıq aksiyası edən Salih Rüstəmliyə azadlıq tələbinə Azərbaycan Xalq Cəbhəsi partiyasının fəalları etiraz aksiyası keçirmək istəyirdilər. Hər vaxtınız xeyir olsun, Əz Kanal 10 izləyiciləri. Hal-hazırda biz Müdafiə Nazirliyinin qarşısındayıq. Vətəndaşların evlərinin verilməməsi və verilən zamansında bağlanan müqavilə şərtlərində əsasən üzərindən bir müddət keçməsinə baxmayaraq onlara yaranan problemlərlə əlaqədar toplaşmışlar. Hər vaxtınız xeyir olsun, Kanal 10 izləyiciləri. Bu günləri artıq günlərdir sosial şəbəkələrdə gündəm mövzusu olan Gədəbəyin keçmiş icra başçısı Salih Rüstəmlinin azlıq aksiyası keçirilməsi və bu gün onun azlıq aksiyasının 38-ci günüdür və bugündən etibarən o azlıq aksiyasını quru azlığa keçirdi. Fəvvarələr meydanına aksiya təyin olunmamışdan bir neçə dəqiqə əvvəl artıq saxlanılmalar başlanıldı və aksiya başlayan vaxtdan da fəallar saxlanıldı. Hər vaxtınız xeyir olsun, Kanal 10 izləyicilərinə. Hal-hazırda bir qrup 2-ci Qarabağ döyüşlərinin qaziləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında etiraz edirlər. Əziz izləyicilər, hal-hazırda Azərbaycan Xalq Cümhuriyyətinin dördüncü təhdidatçısı İncəsənət xadimi Ramiz Abitalovla vida mərasimi keçirilir və biz hal-hazırda 2-ci Fəxri xiyabandayıq. Bloger Sevinç Hüseynovanın LGBT üzvlərini öldürməyə açıq çağırış etməsindən və sözü gedən ərəfələrdə həmin fərdlərə qarşı fiziki-psixoloji zorakılıq hallarının çoxalmasından sonra hafizli adiyyatı qurumlara bununla bağlı dəfələrlə müraciət edib. Müraciətlərinin nəticəsiz qalması səbəbi ilə isə LGBT fərdlərinin hüquqlarının təmin edilməsi tələbi ilə müxtəlif dövlət qurumları qarşısında tək adamlıq etiraz aksiyaları keçirib. Mən bunları rəsmi qaydada müraciət eləmişəm, baxılmayıb. Şifahi qaydada qəbullarına gəlmişdim, baxılmayıb. Artıq bu gündən mən bax bu prokurorluğun, bu binasının qarşısında özümü zincirləmişəm. Çünki bu ölkədə bunlar prokurorluq işçilərinə düşən Azərbaycan vətəndaşının boynuna zincir saxlayıb özləri istədiyi kimi aparırlar. Prokurorluğa müraciət etdikdə prokurorluq bütün araşdırmaları, digər bütün qurum araşdırılmaları verirlər Milli Məclisdə. Belə qərar çıxardırdılar ki, ölkədəki fərdlərin heç biri həssas qruplara aid deyil. Allah gəlsin, Hüseynovanın cəzalandırılmaması və bu gün mən Azərbaycan xalqına nifrət dolusu çıxışlar edərək mitinglərə, fərdlərin böylərək öldürülməsinə və bunların yaratmaz fəaliyyətinə görə dəfələrlə burada mən yüzlərlə vətəndaş çəkmişəm. Bunlar yalanla burada oturub vaxt itirirlər. Sökün bu prokurorluğu, tikin yerinə, bravo. Əvəz Hafizli etiraz aksiyalarında və ya peşə fəaliyyətini yerinə yetirərkən dəfələrlə fiziki zorakılığa məruz qalıb. Polis! Bax, bax, siz Nemət Batı təzik edirsiniz. Sizin elədiyiniz bu gün bir abırçılıqdır. Əlinizi çəkin, Nemət Batı təzik olmaz. Qıdalarını
Jurnalistin qətlində şübhəli bilinən Əmrullah Güləliyev cinayət törətdiyini boyununa alaraq bunun şəxsi münaqişə zəminində baş verdiyini bildirib. LGBT fərdi olan hafizliyin cinsiyyət orqanının da kəsilmiş olduğu böyük ehtimal edildiyi üçün cinayətin şəxsi zəmində deyil, sonuncunun cinsi orientasiyasına görə baş verdiyi təxmin edilir. Fəaliyyəti dövründə həm jurnalist, həm də LGBT fərdi olaraq təhdid və təqiblərə məruz qalan Əvəz Hafizli bununla bağlı öz dostlarına dəfələrlə məlumat vermişdi. Cins orientasiyasına görə ailəsi ilə yaşadığı ciddi problemlər barədə də sıx-sıx söz açırdı. Buna baxmayaraq jurnalist fəaliyyətini davam etdirib, LGBT fərdlərinin də haqları uğrunda mübarizə apara bilməsi üçün yardım göstərirdi. Söz azaddır! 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 Mənim onsuz ailəm dağılıb. Mənim ətrafım məndən imtina edib. Artıq mənə itirəcək heç bir şey yoxdur. Bir canımda gəlsin, onda Kamran Əliyev və Kamran Əliyevin ətrafı alsın.